fərqli, bu sözlər çox işidir və yəni hamımız fərqli və müasir olmağa çalışırıq. Hətta əsas mesajlarından birini əvvəlcədən deyim ki, fərqli olmağa qədər çalışırıq ki, hamımızın bir ortaq cəhəti əmələ gəlir. Nədir? Fərqliyik. Biz hamımız fərqliyik. Mən də fərqliyim, sən də fərqlisən. Hamımız burada fərqliyik. Demək, mən həyatımı 7 illiklərinə və ya 10 illiklərinə bir neçə hissəyə bölmüşəm. Onu danışacağım, sizə bölüşəcəm. İlk olaraq uşaqlığımdan danışmaq istəyirəm. Demək, ilk 10 yaşıma qədər mənim üçün belə bir deyim var idi. Hamınıza tanışdı. Çox şükür olsun ki, indi artıq istifadə olunmuşsunuz. Çuşka. Mən elə bildim ki, insanlar dünyaya gəlir ki, çuşka olmasın. Yəni, böyüyəndə kim olacaqsan, bilmirəm kim olacaq, amma çuşka olmayacaq. Yəni, əsas məsələ budur, elə bilirdim. Mən öz əmin oğlu, əmin qızı, onlarla həmişə müzakirələr varırdı ki, siz nə etdik və çuşka, yox, siz etdik. Belə-belə çox sporlar edirdi, hətta dalaşırdı hərdən ki, mən yalandan deyirdim ki, bizdə fankəs o ingilisini bilir, o deyirdi, bizdə var, o lap yaxşı bilir. Belə-belə müzakirələrimiz olurdu. Sonra unutdum hansı dövr oldu ki, mən onu artıq az deməyə başladım. Yəqin ki, ritsək bildiyim dövrə idi ki, orada artıq bu deyimlər azalmışdı. Çünki mənim üçün çuşkanı, qeyri-çuşkadan ayran əsas amir rus dilini bilmək idi. Elə bildim ki, bu əsas məsələ. Ritsəyə gəldim, ilk dövrlər kral idim. Rus dilini bilən mən olar təktik adamlardan biri idim. Yəni ki, məndən yox idi. Sonra gördüm ki, yox, orada rus dilini bilmirlər, amma çox başqa şeylər bilirlər. Və mən rus dilini bilən tək adam və təkcə rus dilini bilən adam idim, elə bilir ki. Ona görə bu artıq dövriyədən gitti, gömləm al kimi göndərdilər skvada. Sonra başqa bir şey yarandı, demək bu geyimlə bağlı, hip-hop style. Mən 99-98-ci illər idi, o vaxtı artıq tupaka qulasıydım, rapa qulasıydım, qar rapa qulasıydım. Özümdə arzumdakı nəvəsi rapçi olun. Bu üçün, amma yəni dostlarım, sinif yoldaşlarım elə də çox qulaq asmırdılar. Bu geyimimdə də öz əksini tapırdı. Mən köynəyi uşaqların üstünə salırdım. Bu bir yeni mod idi. Çox adam bunu eləmirdi. Mən buna övünürdüm ki, yəni, baxın, mən də köynəyi üstədir. Sizdən bir çərbədir ki, bununla artıq hər şey düyünür də, yəni. Siz artıq ucuzdunuz həyatda. O da yarandı, hadisə 10-cu sinifə qədər. Biz Bakıda Hong Kong qatlı dükkan var idi. İndi də var, amma yox kimidirlər, o vaxtı var idi. Orada 5 şirvana, o vaxtın bu ilə eyni şalvarlar satılırdı. Biz getdik, 3-4 nəfər idi, hamımız altılığından. Eyni rəng, eyni şalvar, eyni də razmir idi. Kim razmir yox idi, belə bir şey idi. Mən qorunlarımın yanına, şalvarına gedəndə, adətən deyirdilər ki, ölən qalışman yuqqasına oxşuyur və ya bu nə yapışdır. Belə-belə bir izahlar verirdilər. Bu, əslində şəhərə çıxırdı, kimsə söz atırdı, o vaxtında biraz belə qızışmış vaxtlar, ona cavab, buna cavab, nə bilir, nəyəsə sübut etmək istəyirdik. Amma özüm küsükdə baxırdım ki, yəni, bu nəyə sübut edirsiniz, yəni ki, mən də olsam söz ataram da. Amma yenə də yox, bu bir növ içimdə bir nəsə yaradırdı ki, biz fərqliyik, bizim qrup belə elə, fərqliyikdən biz zövq alırdı ki, şəhərdə təkdik belə inşallah qeyinlə. Hip-hop style, bir nənə bizik, bizdən yoxdur. Sonra elə oldu ki, dostlarımız Türkiyə getdi, mən 10-cu sinifdə okudum. Bakıda bir Hong Kong var idi, 5 yılan aşağılar idi. 2 aydan sonra azıb bal olurdu, bir 2 ayda aşağılar kimi giyindirdik. Sonra artıq şərfab olurdu, giyinə bilmirdik. Hamımız eyni şey, blog getdilər Türkiyə, orada G-Unit markası, belə-belə şeylər dinlədilər, gətirdilər. Biz belə biraz qalırdıq ki, yəni, nə olsun ki, bizdə 5 yılanlıqdırlar. Biraz belə tisimizə gəldi ki, biraz geri qaldılar, burada sırdalar toxurlar, saç uzatmalar, belə-belə şeylər. Baxdım ki, yox da bununla nəsə eləmək lazımdır, belə alınmır biraz. Biraz geyim məsələsini unutdum. Girdik universitetə. Universitetdə də ki, Bakı Dövlətin beynəlxalq münasibətlərinin biologik ixtisasında oxuyurdum. Orada fərqliliyim nədən ibarət idi? Sakit rolundaydım. Artisti edirdim ki, mən belə sakit, öz dünyam var, qara paltalar, belə şeylər, kitablar oxuyurdum o vaxtı. Anxel Dokuatiyatı bir yazıcıydı.
İndi kimi bir mədumiyyət kimi yox. Orada iki gənc var idi, dünyanı xilas edirdilər. Mən də deyirdim ki, dünyanı xilas edəcəm. Bu bir fərqlilik yaradırdı. Universitetdə seçilirdim. Niyəsə əslində sakit adamlara iki üzv yanaşırlardı. Bir, Azərbaycan tam bilmiyorum necə, bir yundaşlık kimi, çünkü qrafda qalıb. Bir də böyle ki, onun baxımını qrafladı, ikinci görəsən o. Mənə ikinci kimi baxırlar, ya da mənə elə gəlirdi. Ama ben bir deyirəm ki, ikinci kimi baxırlar. Çünkü arada ağzımı açırdım, nəsə ağırlı sözler deyirdim, bir tərə idarə edirdik. El oldu ki, bu kitablar, yani bu kitabı həmişə baxırlar ki, uşaq arada gəlir dərsə, gələ kitabı okuyur, gedir. Başka bir için eləmir, çox qayırlı bir dərslər oxumur, eləmir. Pul yığılar vermək. Ümumiyyətlə, belə bir, məsələ bir, alternativ bir adam idim. Amma o vaxtlar əvvəlkilərdən fərqli olaraq olduğum görünüş içində də yaranmağa başlamışlardı. Yəni, olduğum insan idim, olmaq istədim yox. Amma yavaş-yavaş. Bu fərqli kimi var idi, amma sonra gördüm ki, ümumiyyətlə, universitetdə heç kim maraqlı deyil. Bu geyim məsələləri universitetdə biraz qalmışlar. Mən dərsə bandana ilə gedirdim. Hətta müəllim soruşurdu ki, bu nədir? Mən onunla mübarisə edirdim ki, elə bir ki, normaldır, amma bandana ilə gəldim. Nə var ki, bandana da görmürsünüz. Belə şeylər var idi biraz. Getdik, sonra 2008-ci ildə bir qrup dostumuzla Amerika'ya getdik. İndi Emin Bey kimi, diğer gençler kimi oxumağa getmək qismət olmadı, işləməyə getdik. Bildiyiniz Work and Travel proqramıyla. Orada fikirləşirdim ki, bu Türkiyədə oxuyan dostlarımız deyildi ki, Türkiyədə əlavlıdır, necə hissiyyət geyinirsən, heç kimi işin gəlməyir, rahat gəzirsən. Mən dedim ki, mən ona ehtiyacım var da ki, sərbəstçilik olsun, nə hissin geyinərə. Getdim orada gördüm ki, yəqin də olanlar bilir, olmayanlar da onlar da bilir ki, orada geyimə baxsın, mən nəsə şey etsin. Belə bir şey yox idi. Hətta biraz xətrimə dəyir. Qardaş, şalalarına bax, gönəyimə bax. Necə olur bək, sən bir münasibətin yoxdur buna. Bir söz ala, cavab qaytarım, ingilisini də atışa verir. Gördüm, yox da, heç maraqlı deyil heç kimə. Ay, Paçino gönək dizə qədər, Eminem finkaları, belə-belə şeylər heç kimə maraqlı deyil idi. Hətta bir iş yoldaşım var idi, qara dəli idi. Orada bir üstü anadan gəlmə, hamısı rədd etdi, yəni orada başqa bir söhbət ola bilməz. Sonradan artıq ikinci peşə seçilir. Belə oturmuşuq, mənlə nəsə söhbət elədi. Bir dənə sual verdi, dedi ki, sənin girlfriendin var. Mən də əslində yox idi, prosum göz qoxdum, dedim, bağlıq ki, oğlu geçir. Necə bəyəm? Dedim, indi soracaq, bəs boyfriendin, nəsə sarış oldu. Dedim ki, var Bakıda, dedi, yox Bakıda yoxdur, burada var. Dedim ki, oğlum baba, siz hansı cəmiyyətdir yaşıqda? Dedim, yox, burada yoxdur da, yəni, verməyiblər biz o zaman, qalmışaq bərək. Girlfriend vizası yoxdur məndə. Dedim, bəs sən nə işlə məşğulsan? Mənim dedim, təsəvvürün işçi forması, belə sarı oğlan, sarı yüzü qırxılıqsa, həmən rəfərim Bakıda. Bu qara belə baxdı. Rəfər. Belə başım, ürəyindən ələsə dedi, yəqin ki, xoş sözlər demədi, o məşhur frazalarından yəqin istifadə elədi. Mən də belə qaldım ki, əşimə Bakıda zaman tanıyır, sənə deməliyim, görür ki. Məsələn, ondan sonra biraz belə xoşum gəlmədi o vaxt. Yaxşı da oldu ki, belə oldu, yoxsa o girlfriend söhbəti qalmışlar ürəyində ki, necə başqa maraqlar ola bilər. Bu geyim məsələsi belə fərqliliyi zaten, heç nə yox idi orada, heç kimə heç nə maraqlı deyil. Cəmaat o kinolarda gördüyü maşınlarda gəzir, özünə elə aparır, hər şey yaxşı, hər şey əla. Oradan qayıtdıq, universitetin artıq son ələyidir. Biraz özümdən uşaqlarlardan, könələrdən gətirdim. Biraz onun dadını çıxartdım Bakıda. Ondan heç kimdə yox idi. O belə sərbəst gəzməkləriz, baxanlara belə baxmaq ki, yəni Amerika bilmirsiniz. Siz bilməzsiniz Amerika. Belə-belə şeylərdən istifadə elədik. Biraz cavanlığımız keçdi. Sonra universiteti bitirəndən sonra artıq müəyyən bir son illərində müəyyən bir deyək ələqli təvazukarlığımız oldu. Müəyyən bir popülarlıq var idi. Xırda, yəni bir 5 nəfər, 1000 nəfərdən kimsə tanıyırdı. Bu, o vaxtda artıq bir sıxıntı yaratmağa başladı ki, yox, yəni fərqli olmaq istəmirsən, seçilmək istəmirsən, heç nə istəmirsən.
Sonra əsgərliyə gedəndə də içində bir maraqçılıq var idi ki, orada məni tanısalar, görəsənlər bilir. Yəni, heç o yer deyil də, səhnədə belə uşaqlarla, finkalar, belə şeylər var da, orada əsgər belə, yəni, biraz alınırdı ki, istəmirsən də ki, tanısınlar. İlk bir ayını karantin deyən bir dövr var, orada elə də çox tanımadılar. Çünki hər yalnız dərdi, mən biri hansı üçün dağıtır, biri kimi üçün dağıtır, neyinir. Oranı yola verdik, getdi, sonra artıq rayona gedəndə dedim ki, orada da bir 10 ay, 11 aydır, bir dənə yola verim, heç kim tanımasın, çıxart gedək. Gördüm, yox, qatarla gedəndə yolda zəng elədilər ki, Orxan, son kəs, ayaqda gözləyirik, gəlin, onu sənə gözləyirik. Belə qaldım ki, yəni gözləyirsiniz də 10 ay orada olasın, mən deyəcəm, 10 ay belə, siz durmasın, mən də belə, nəsə danışırıb, alınmır da, yəni. Bu da 5-10 dəqiqə gücünə danışırıb. Hoşum, orada, var idi fərqlənmə, tanıyan, tanımayan, hamısı bilirdi ki, bu kimdirsə, yəni belə bir, nəsə 10 nəfər keçirdi, bunun başının üstündə bir nəsə var idi, daha mı fərqləndirirdi, o qəqəş sənsə, mən də heç bilmir o qəqəş nə demək eləsin, mən deyirəm, hə, oldu, oldu. Nəsə belə yola verdik, getdi, orada da xüsusi fərqlənmək istəyən adamlar var idi, nə bilim, kimisə fiziki gücü var idi, ümumiyyətlə fiziki gücü olmayanlar, həmçə fiziki gücləri biraz belə yanmışır, əgər mənim kimi ki, fiziki gücü var, onun fərqləyir, nə olsun ki, bizim də dilimiz gücüdür, ruhumuz gücüdür. Belə-belə şeylərlə biraz kimsə doğru turnik vuran belə, yəni muskular görsəndə, özüm-özüm şey gibi ki, əşi, mənim də daxil dünyam zəngindir, nə olsun ki, hərən olanından. Belə, orada gələndən sonra artıq demək olar ki, özümdə bir rahatlıq var idi. Əslində, bu nə vaxt hiss elədim? İstanbulda olanda hiss elədim ki, o şəhər, ümumiyyətlə, olduğum belə az sayılı şəhərlərin içində ən çox sevdiyimdir. Orada bir rahatlıq var, heç kim heç kimi tanımır. Yəni, o Amerikada o vaxtı getdim, heç kimi heç kimi fikir vermirdi. Mənə biraz pis gəlmişdi. Amma artıq 22 yaşım olanda gördüm ki, hə, bu əladır, mən buna ehtiyacım var. Söhbət tanımaqdan getmir, ümumiyyətlə. Geyimimdə elə bir xüsusi fərqlənmə yox idi. Ümumiyyətlə, mən paltarımı dəyişməsələr, mən bir ay eyni paltar geyinərəm. Yəni ki, biraz o, bilirəm, pisdir, amma yəni elədir. Artıq fərqlənmək, seçilmək istəməməyin lap dibinə getmişəm də ki, bəlkə bir onunla fərqlənirəm, seçiləm. Bu yaşandı, artıq özümü, belə deyək, tapmış kimi ki, hə, rahatam, heç bir istəyim yoxdur, heç bir fərqlənmə. İnsanlar da bu dediyim dövrlər var, bəlkə keçir 10 yaşına qədər, bu qədər, 15 yaşına qədər, bu qədər. İnsanlar adətən hamısında təbii ki, bu keçir dövrlər olur, indi fərqli istiqamətlərdə. Amma kimlərsə o dövrdə qalır və ondan gedir axıra kimi. Yəni, ola bilərdi ki, mən bu dəqiqə bura çıxardım, yarı Rus, yarı Azərbaycan üçün danışardım. Biraz belə ki, siz bilmirsiniz, mən kloğlu belə şeylər. Qalmış olacaqdım 10 yaşında və çıxardım bura belə şalvarlar, nə bilim belə, zəncirlər, zatlar. Yəni, içində onu istəmədən, sadəcə də ki, onu göstərmək ki, yəni görsünüz, məndə belə şeylər var, sizin hamısı şalvar köpəkliyəmiz, məndə ona belə şeylər var. O dövrdə qalmış olardım və yaxud da ki, elə çıxardım bir dənə stul qoyardım orada belə. Pıçıldıya-pıçıldıya nəzə danışardım ki, güya mən kiməmsə belədirsə, qara qurdalar, masonan mən məqdurlar, elə bir fikirlər yaransın. Amma elə oldu ki, o dövrlər keçdi məndə, şükürlər olsun. İndi qaldığım dövrdə heç bir elə bir anlam yoxdur, nəsə olmağa çalışırdım. Yəni, əvvəl deyildim ki, daha ki, böyrəmdə şüka olmayacaq, yaxud nə bilim, mən müasir olacaq, belə elə. Başa düşdüm ki, yəni, o yoxdur da. Gedirsən, işin nədir? Qardaş müasirdir, ayrı 100 manat maaş alır. Yəni, elə bir şey yoxdur da. Çünki insanlar təqdim edəndə, hə, mən falan kəs dizayner, mən falan kəs musiqiçi, mən falan kəs müasir. Yəni, elə bir şey yoxdur. Bunu başa düşdüm ki, yoxdur. Və müasirlik, bu fərqliyi əslində nədir? Əslində, natamamlıq kompleksidir ki, biz bu boşluğun içində nəsə əlavə edirik. Çünki o içimizdə yoxdur. O, ətrafa yönəli bir şeydir, ondan istifadə edirik, özümüzə bir vətənpərvər aurası yaradırıq, müasir aurası yaradırıq, savadlı aurası yaradırıq. Yəni, bunlar hamısı insanın içində olmalıdır, amma müəyyən dərəcədə. İnsan bir peşəsi olmalıdır ki, yəni, mən filan kəsəm, ekstra müasirdir, vətənpərvərdir və yaxud hansı bir görüşləri var. Bunu başa düşdüm və camatı dəsində hal-hazırdır sizə və bizi canlı yayınlarınızdan milyonlarla insanlara onu demək istəyirəm ki, bu müasirlik hamısı əslində natamamlıq kompleksidir.
Yəni, müasir olaq, fərqli olaq, bir ara bütün reklam banarı ki, sən fərqlənmək istəyirsən, sual. Yəni, hamı istəyir, bir şey yoxdur. Yəni, bunlar hamısı boş şeydir. Əsas odur ki, özünüz olasınız, bir balıqçı olaraq və yaxud kim olaraq. Yəni, hər bir insanın içində onsuz da bir peşə var, yəni, əvvəldən bu olur. Sadəcə onu üzə çıxartmaq lazımdır. O birisi şeylərə yönəldikcə də bu kölgədə qalır və siz olursunuz artıq 35 və yaxud 40 yaşında və yaxud 30 yaşında sıradan bir nəsə, yəni hansısa bir qurumda kimsə, bu müasirdir, bu vətənpərvərdir, bu psixdir, nədirimlərdir, yəni o çalışın olmayasınız. Bir də unutduğum əsas məsələ, əslində unutmamışam, bundan axıra saxlamışdım da ki, maraqlı olsun. Bu fərqlənmə dövrlərində yuxarı daşatmaq deyə bir şey olur, hamı da o olur. Bu yuxarı sözü altında siyasətdə gizlənə bilər, dində gizlənə bilər, hər bir şey gizlənə bilər. Bu, ən böyük problemlərdən biridir. Çünki etirazla yuxarı daşatmaları qarışdırmayan fərqli şeylər. Yuxarı daşatmanda o daş qayda adamın başına düşür. Ona görə daşı çalışıb uzaq atmaq lazımdır. Ya da yuxarı özün qalq, sonra qabaq at daşı. Çox sağ olun, minnətdar.